Mənfi 4D kvadrata çıx 12 tel çıx 9 ifadəsini vuruqlara ayıraq. Bunun üçün ən rahat yol hər bir hədd üçün ortaq vuruğun olmamasını yoxlamaqdır. Bu ifadəyə baxsaq, ilk 2 hədd 4-ə bölünür, son 2 hədd isə 3-ə bölünür, ancaq hamısı üçün ortaq bölən yoxdur. Ancaq siz mənfi 1-i mötərizə xaricinə çıxara bilərsiniz. Bu ifadəni belə yazsaq, mənfi 1 vur 4 t kvadrat üssü gəl 12 t üssü gəl 9. Bu zaman kvadratik həddin, yəni t kvadratının qarşısında birdən fərqli əmsal alacaqsınız. Dərhal bu ifadəni qruplaşdırmaq istəyəcəksiniz. Qruplaşdırma üsulu ilə vuruqları ayırsanız doğru cavabı alacaqsınız. Ancaq bu tənliyi həll etməyin daha asan yolu ola bilər. Bunun üçün burada sağ tərəfdə A üstü gəl B vurulsun A üstü gəl B ifadəsinin nəyə bərabər olduğuna baxaq. Hansı ki 2 hədlinin kvadratıdır. A vurulsun A bərabərdir A kvadratı. A vurulsun B hansı ki üstü gəl AB-dir. B vurulsun A AB hasini ilə eynidir. B vurulsun B isə B kvadratına bərabərdir. Əgər ortadakı bu iki həddi cəmləsəniz, A kvadrat üstü gəl 2, AB üstü gəl B kvadrat alacaqsınız. Bu iki ifadə cəminin kvadratıdır. İndi buradakı 4T kvadrat üstü gəl 12T üstü gəl 9 ifadəsi buna uyğun gəlirmi? 4T kvadratı A kvadratıdır. Buradakı A kvadratıdır. Deməli, buradakı A kvadratıdırsa, o zaman A nəyə bərabərdir? Bu A kvadratıdırsa, A özü bunun kvadrat kökünə bərabər olacaq. 2T olacaq. Əgər bu B kvadratıdırsa, fərqli rəng seçim. Əgər buradakı 9B kvadratıdırsa, bu o deməkdir ki, B 3-ə bərabərdir. 9-un müsbət kvadrat kökünə bərabərdir. Buradakı ədəd isə, əslində bu müsbət 3 olmaya da bilər. Bu mənfi 3-də ola bilər. Bu müsbət və ya mənfi 3 ola bilər. Buradakı ədəd 2 vurulsun AB-dir. Ortadakı hədd barədə danışırıq. 2 vurulsun AB deyil. Əgər 2T-ni 3-ə vursaq, 6T alırıq. Sonra aldığımızı 2-yə vursaq, 12T alırıq. Deməli, 12T bərabərdir 2 vurulsun 2T vurulsun 3. 2 vurulsun AB-dir. Əgər bu mənfi 3 olsa, o zaman bu mənfi 12 olacaqdı. Odur ki, ancaq müsbət 3 olduqda ödəyir. Bu tam kvadratın açılışına uyğundur. Bu iki hədlinin kvadratıdır. Əgər daxildəkini vuruqlara ayırsanız, mötərizə xaricində mənfi 1 var. 4T kvadratı üstü gəl 12T üstü gəl 9. Bu, mötərizədə A üstü gəl B vurulsun A üstü gəl B şəklində olacaq. Və ya mötərizədə 2T üstü gəl 3 vurulsun mötərizədə 2T üstü gəl 3. Və ya sadəcə 2T üstü gəl 3-ün kvadratı. Buna uyğundur. Mötərizə xaricindəki mənfi 1 yaddan çıxmamalıdır. Bunu qruplaşdırma üsulu ilə həll edə bilərsəniz. Ancaq bu daha asandır. Bu bir ədədin kvadratıdır. Bu da başqa bir ədədin kvadratıdır. Kvadrata yüksəldilən bu iki ədədə götürsəniz və hasillərini tapıb 2-yə vursanız, bunu alacaqsınız. Bu tam kvadratdır.